Da sual verdiniz olduğu kimi deyim. Belə ki, deyim də deyirsən, hə? Hə, yaxşı deyirəm. Danışın, nə hamısın? İnanın, Qarabağdan qovulandan sonra, Aniya da, mən də belə qorxumuzdan elə bu bağda qalırıq. Çünki başqa yolumuz da yoxdur. Burada çəkin soruşsalar deyərsiniz ki, bəs Afrikada çəkmişik. Bunlar burada döyürlər güya. İnan, bizə hədələr olur. Belə qorxudurlar bizi. Özüm qadın profil işlədirəm. Aniye özü kişi profil işlədir. Zənglər gələndə, Aniye zəng gələndə Aniye kişi səsi çıxardır. Ma zəng gələndə qadın səsi çıxardıram. Böyüşündə bir köpük inanın. Və gələn günü bığımı qırxdım ki, bu küçüyə zada çıxanda tanınmayım. Ki, daşla da atırdılar, nə bilim, əhqirzad edirdilər. Balaca uşaqlar paşık paşık deyə deyə dalıma düşürdülər. Heç deyərsiz Afrikada çəkmişik, orada olurlar, belə.